Hazırda Aləm ilə birgə evdəyəm. İşim üçün çox darıxıram. Çalışdığım spes televiziyasından da 2 aya yaxındır ki, səhhətimlə bağlı ayrılmalı oldum. Kimyaterapiyası qəbul edirəm. Çünki böyrək damarlarımda xərçəng yaşarlanıb. Bu sözləri oxuazın əməkdaşı ilə söhbətində Topbuş bacı ləqəbi ilə məşhurlaşan əməkdar artist Tünzalə Əliyeva Səhətində yenidən yaranan problemlərdən danışarkən deyib, aktrisa karantin günlərindən bəhs edib. Səhəti ilə bağlı işindən ayrıldığını bildirib. Mart ayının 16-sından Spes televiziyasından ayrıldım. Özüm aparıcısı olduğum verlişdə çəkilişlərə gedirdim. Həm ölkədə karantin elan edildi, həm də səhətimdə ciddi problemlər yarandı. Qərara gəldim ki, işdən ayrılıb evdə oturum. Bütün zəlil həkimlər tərəfindən onda yenidən xərçəng yaşçılar edildiyini açıqlayıb. Yenidən xərçəng xəstəsiyəm. Şiş indi də böyrək yollarımdadır. Qanım aşağıdır, qalxmır. Bundan bir neçə il öncə uşaqlıq yolunun xərçəngindən əməliyyat olundum. Limfovəzillərinə qədər sıxmışdı. Onun da müalicəsini apardım. İndi isə limfada deyil MRT-nin cavabına əsasən böyrək yollarında törəmələr aşkarlandı və öz həkimlərimə həddən çox güvənib və inanıram. Yaxşı ki başqa qərar qəbul edib xaricə getmədim.